Qafqaz Universitetində Azərbaycan Multikulturalizmi Elm-Tədris Mərkəzinin açılışı olub. Mərkəz Azərbaycançılıq fəlsəfəsi, Azərbaycan və dünya multikulturalizm modellərinin tətbiqi ilə bağlı nəşrlər, elektron vəsaitlərdən ibarət kitabxana və müasir tələblərə cavab verən texnika badanlıqlarla təmin edilib. Bildirilib ki, mərkəzin fəaliyyəti əsasən ölkədə multikultural dəyərlərin təbliği bunun üçün lazım olan kadr hazırlığı ilə bağlı olacaq. Tüm xarici ölkələrdə Azərbaycan multikulturalizmindən danışırlar, Azərbaycan xalqının Azərbaycan xalqına xas olan dəyərlərdən söhbət gedir və bu gün də həmin dəyərləri inkişaf etdirmək, yaşatmaq naminə Qafqaz Universitetində Multikulturalizm Elm-Tədris Mərkəzi yaradıldı. Çox gözəl bir mərkəzdir və Qafqaz Universitetinin ümumi ideoloji ab-havasını, Azərbaycan təhsilində çalışan və təhsili ilə təhsil alan gənclərin şuurunda dövlətçilik hisslərinin, azərbaycançılıq hisslərinin, multikultural ənənələrin, bəşəri və milli dəyərlərin möhkəmlənməsi üçün bu universitet və onun mərkəzi, eləcə də Azərbaycanın digər universitetində artıq öz addımlarını atmaqda olan multikultural tədris öz xeyrini verəcəkdir.